Allah buyurur ki burada 3. ayədə, Bismillah, dikkat edin. Saf, təmiz din yalnız Allah'a aittir. Yani dinin sahibi kimdir? Dinin sahibi Allah'tır. Ondan başka, yani Allah'tan başka dostlar seçmeyin. Vasitəçilər seçməyin, vəlilər seçməyin, araçı seçməyin, vasitəçilər seçməyin. Filan kəs hörmətlidir. Onunla Allahla özüm arasına onu qoyacağam və o mənim əvəzimə Allahdan bağışlanma istəyəcək. Məni xilas edəcək deyir. Və onlar o vasitəçi qoyanlar, o şirkə bulaşanlara deyəndə ki, bunu niyə edirsiniz? Onlar deyirlər ki, biz yalnızca Allahı onların Allah'a bizi Allah'a yaxınlaşdırsın deyə onlara itaət edirik. Allah da bunu rədd edir. Baxın şirki rədd edir. Mümin şirki rədd edən adamdır. Yani Allah bu ayədə deyir ki, Allahla arana heç bir vasitəçi qoyma.